500'dən çox Türk həkim Azərbaycanda yaralılara kömək etməyə hazırdır. Yüzlərlə Türk həkim işğal altında olan Dağlıq Qarabağdakı yaralılara kömək etmək üçün Azərbaycana getməyə hazırdır. Bu barədə Türk Həkimləri Dərnəyi Qeyri-Hökumət Təşkilatı platforması məlumat yayıb. Açıqlamada artıq 504 həkimin Azərbaycanın İstanbuldakı baş konsulluğuna müraciət etdiyi qeyd olunub. Bildirilib ki, həkimlərin məlumatlarının qeyd olunduğu anketlər Azərbaycanın İstanbuldakı baş konsulu Nərminə Mustafayevaya təqdim edilib.